Hər vaxtınız xeyir olsun əziz Zəka Tekstil izləyiciləri. Xoş gördük hər kəsi yeni gündə, yeni saatda. Kanala abunə olmağı, videoları like etməyi unutmursunuz. Mağazamızda çox möhtəşəm, keyfiyyətli ədyallar haqqında məlumat verəcəyik sizlər üçün. Məhsullarımız həm tək nəfərlik, həm cüt nəfərlik. Hər kəsin verdiyi suallara, mövzulara dair məhsullar göstərəcəyik sizə. Qalın, orta qalınlıq, rayon cəmaatları üçün güllü çiçəkli, sadə modellərimiz ünvanlarımızda geniş yer alıbdır. Kampaniyamız Azərbaycan Respublikasının 18 oktyabr Müstəqillik günü nəzdində nəzərdə tutulmuşdu və o günə təsadüf olduğu üçün eynən də öz doğum günüm 18 oktyabr eyni iki həddi kampaniyanın, iki bayram. xoş günün bir günə təsadüf etdiyi üçün möhtəşəm kampaniya elan edirəm. Kampaniyamızın müddəti oktyabr ayının 25-nə qədərdir və 18 oktyabrda hər iki mağazamıza Ünvan Sədərə Ticarət Mərkəzi, Şiriniyyat Bazarı, sıra 17 mağaza 61-ə və Ünvan Sədərə Ticarət Mərkəzi, Şiriniyyat Bazarı, sıra 14, mağaza 3840-a bütün izləyicilərimizi dəvət edirəm. Mağazamızda həm gözəl partilər keçiriləcəkdir, həmin gün təsadüfü ilə gözəl belə deyək, təamlardan izləyicilərimizi dadmağa dəvət edirik və həmin gün mağazamıza yaxınlaşan 200 manat üstü və 200 manat miqdarında alış-veriş edən bütün müştərilərə hədiyyələrimiz bol-bol olacaqdır. Yəni 18 oktyabr saat 9:00-dan etibarən hər kəsi ünvanımıza gözləyirəm. Yaxınlaşa bilərsiniz. 20 Mağazamızda odur ki, möhtəşəm ədyal çeşidlərini sizə göstərmək istəyərdim. Gənc odaları üçün nəzərdə tutulmuş, çox gözəl, keyfiyyətli, qalınlığı və ən əsası odur ki, paltar yuyan maşında yuyulması ekstradır. Yəni gözəldir, yuyulması superdir. Rəng qarışmaması var. Hər iki üzü də mənim o gözəl bir məşhur sözüm var. O bəzi dırnaq arası həmkarlarım kimi iki üzdən ibarətdir. Yəni həmkarlarım dediyim, bəli, həqiqətən iki üzlü həmkarlardan söhbət gedir. Bizim eynən həmkarlarımız, yaxın dost qardaş bildiklərimiz çoxdur. Buna baxmayaraq, bəli, bizim yolumuzu getmək istəyir. Gedə bilməyən həmkarlarımızdan söhbət gedir. Məhsullarımıza baxın. Gənc odaları üçün gördüyünüz gözəl rəng tonları ünvanımızda mövcuddur. Qiymət tək nəfərliyimiz bir daha qeyd edirəm 30 oktyabra qədər sadəcə məhsulumuzun qiyməti 30 manatla təklif olunur. Yaxınlaşıb 30 manatdan bu məhsulları ünvanımızdan əldə edə bilərsiniz. Hər birisi səliqəli, qalın buxovu ədyallardır. Biz körpələri də unutmadıq. Körpələr üçün də üstü desenli, işləməli, belə gözəl modellərimizi gətirib sizlər üçün ərsəyə çıxartdıq. İnanın ki, həqiqətən çox möhtəşəmdir, çox möhtəşəmdir. Bir ailədə bu qədər say yoxdur ki, ədyalın üstündə maşallah gördüyünüz kimi bütün saylar cəm olubdur. Məhsullarımızın bir daha qeyd edirəm. Baxın belə sadə modelləri də mövcuddur. Həm üstə örtmək üçün məhsulumuz nəzərdə tutulmuş məhsuldur. Eyni halda da pakraval kimi də yatağımızın üzərinə səliqəli ata biləcəyimiz dərəcədə mükəmməl və ideal bir maldır. Məhsulumuzun parıltısı həqiqətən çox gözəldir. Bir daha qeyd edirəm, ünvan Sədərə Ticarət Mərkəzi, Şiriniyyat Bazarı, sıra 17, dükan 61-dən sizlər üçün elan verdik. Gördüyünüz kimi baxın belə kölgəli modellərimiz var. Dior markasıdır. Həqiqətən dəyəcək dərəcədə, yəni 30 manat pul verib alıb istifadə edəcək dərəcədə mükəmməl və keyfiyyətli maldır. Vallahi deyərdim ki, sexdə tikilən mallardan 1000 dəfə yaxşıdır. Həqiqətən milyon dəfə yaxşıdır. Gedirsiniz 30 manat, 40 manat sex mallarına pul verib alırsınız. Ancaq belə deyək, keyfiyyətli məhsulları yaxınlaşıb bizdən əldə etməyə sanki əziyyət çəkirsiniz. Bir daha qeyd edirəm. Ünvanımız Sədərə Ticarət Mərkəzi, Şiriniyyat Bazarı, sıra 17, mağaza 61-dir. Bazarda arabaçılar, ortada gəzən sıravi insanlar makrel fəaliyyəti göstərərək sizləri aldatmağına imkan verməyin. Gördüyünüz kimi Dior markamızın 2 nəfərliyi 2.20-nin 2.40-adır. Məhsulumuz eynən gördüyünüz kimi 200-dən ibarətdir. Taxtımızın üzünə zapravka edəcək dərəcədə mükəmməl bir fondur. Rəng tonlarımız ətraflı inşallah ki mağazamıza yaxınlaşdıqda görə bilərsiniz. Belə bir gözəl mənzərə ilə rastlaşdım və gördüyünüz kimi hər kəsin gözündə gözəl görsənəcək sadə bir rəngimiz də burada mövcuddur. Tigrov, Məhsulumuz bəli Tigrov Bir əl üzə qaldırın zəhmət olmasa. işləmə kimi nəzərdə tutulubdur. Yaxınlaşın ünvanımızdan taxt üçünlərini də cəmisi 40 manata oktyabr ayının 25-nə qədər əldə edin mənim əzizlərim. Gördüyünüz kimi mağazamızda Turan bəy, gördüyünüz kimi mağazamızda çox saylı ədyallarımız, yorğanlarımız, döşəklərimiz də mövcuddur. Bütün cehizlik məhsulların hamısının ən şahənşahı harda? Bəli, göstərilən ünvan elə bu Zəka Tekstildə. Mənim əzizlərim, yaxınlaşırsınız Zəka Tekstil mağazalarına məhsulları əldə edirsiniz. İnşallah bugünkü günü sizlər üçün çoxlu videolar paylaşacağıq. Günün sonunda Hədiyyələr canlı olsun. yayınlarla sizin qarşınızdayam. Hədiyyələr, xoş Bir daha gəlmisiniz. 18-i günü Təşəkkürlər. mağazamıza bütün izləyiciləri dəvət edirəm. Hər bir gələn şəxs 200 manatlıq məhsul aldıqda mağazanın ən ideal markasından bir dənə hədiyyə də bizim tərəfdən qazanmış olacaqdır. Bu gözəl günü, o gözəl kampaniyanı, bəli, ölkəmizin müstəqillik günü və mən Zəkanın doğum gününə həsr edirəm. Təşəkkürlərim var sizə. Var olun.